Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetində Beynəlxalq Yazıçılar Günü qeyd olunub. Tədbiri giriş sözü ilə açan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrimov ədəbiyyat adamlarını salamlayıb, onları universitetdə görməkdən məmnunluq duyduğunu bildirib. Beynəlxalq Yazıçılar Gününün tarixindən danışan rektor bildirib ki, 1986-cı il martın 3-də Beynəlxalq Pen Klubun 48-ci kongresinin qərarına əsasən qeyd edilən bayram dünyanın ayrı-ayrı ölkələrində yaşayan yazıçıların həmrəyliyi məqsədi ilə təsis edilib. Muxtar respublikada elmi mühitin inkişafı üçün hərtərəfli şəraitdən bəhrələnən yazarlarla artıq əninə halını alınan görüşlərin keçirilməsi tələbələrin dünya görüşündə əhəmiyyətli rol oynadığı vurğulanıb. Naxçıvan Muxtar Respublikası Yazıçılar Birliyinin sədri Asim Yadigar Muxtar Respublikada ilk dəfə qeyd olunan günün tarixi əhəmiyyətindən danışıb. Birliyin sədri Naxçıvan Ədəbi Mühiti adlı çıxışında Naxçıvan Muxtar Respublikası Yazıçılar Birliyinin tarixinə nəzər salaraq vurğulayıb ki, birliyin indiyənə kimi 30-a yaxın almanaxı dərc olunub. Bunların 15-i son 12 ildə işıq üzü görüb. Vurğulanıb ki, Sovetlər Birliyi dönəmində Naxçıvan Yazıçılar Birliyinin cəmi 11-12 üzvü olduğu halda indi birlik üzvlərinin sayı 70 nəfərə çatıb. Bir çox uğurlara imza atan Yazıçılar Birliyinin bədii tərcümə sayəsində də məqsədyönlü fəaliyyət göstərdiyi diqqətə çatdırılıb. Vurğulanıb ki, bunlar bir daha onu göstərir ki, indi ədəbiyyat adamlarına daha çox qayğı göstərilir, onların yazıb yaratması üçün hər cür imkan və şərait yaradılır. Tədbirdə Yazıçılar Birliyinin üzvlərindən İbrahim Yusifoğlu, Elxan Yurdoğlu, Nərgiz İsmayılova, gənc şairlərdən Mirşahin Seyidov, Ruslan Ələkbərli, əslən Şəkili olan yazar Hədiyyə Şəfaqət öz şeirlərini bədii qiraət ediblər. Tələbələrin sualları şairlər tərəfindən cavablandırılıb, birgə aparılan diskussiya tədbiri daha yadda qalan idi. Səadət Əliyeva, Fərid Əliyev, Yunis Allahverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universiteti ilə Dövlət Bayrağı Müzeyi arasında Naxçıvan Muxtar Respublikasının 95 illiyinə həsr olunmuş interaktiv dərs keçirilib. Hörmətli müəllimlər və əziz tələbələr, mən sizi Dövlət Bayrağı Müzeyindən salamlayıram. İcazə verin, sizi müzeyimizə yaxından tanışıq. Dövlət Bayrağı Müzeyi Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2014-cü il 23 avqust tarixli Naxçıvan şəhərində Dövlət Bayrağı Meydanı və Müzeyi yaradılması haqqında sərəncam layihəsini yaradılmışdır. Və 2014-cü il 17 noyabrda müzeyimizin açılışı olmuşdur. Dövlət Bayrağı Müzeyi Naxçıvan şəhərinin ən hündür ərazisində yerləşir. Meydanda dalğalanan bayrağın uzunluğu 20 metr, eni 10 metr, bayraq verən hündürlüyü isə 50 metr. Müzeyin bələdçisi eksponatlar haqqında məlumat verdikdən sonra tarix üzrə fəlsəfə doktoru Dasend Elçin Zamanov, Naxçıvan Muxtar Respublikası Ali Məclis sədri Vasif Talbovun yanvarın 21-də Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyinə həsr olunmuş tədbirlər planının təsdiq edilməsi haqqında sərəncamını diqqətə çatdırıb. Bildirilib ki, Naxçıvanın muxtariyyət statusu 1921-ci ildə imzalanmış beynəlxalq Moskva və Qars müqavilələrinə əsaslanır. Muxtar Respublikanın 1924-cü il fevralın 9-da yaradıldığı və yubileylərinin bundan əvvəl də dövlət səviyyəsində geniş qeyd olunduğu vurğulanıb. Bir dərs müddəti keçirilən interaktiv dərsi sosial idarə etmə və hüquq, beynəlxalq münasibətlər və xarici dillər, iqtisad və tarix filologiya fakültələrinin tədris korpusları olmaqla 10 fakültə üzrə minə yaxın tələbə izləyib. Badən Məmmədov, Akşin Məhərimov, Yunis Allahverdiyev, UTV Xəbər. Ali Təhsil Ocağında İnformatika Kafedrasının müəllimi Zümrüd Səfərovanın elmi nəzəri seminarı keçirilib. Dalğa tənliyi üçün qarışıq şərtli sərhəd məsələsinin optimal idarə etmə məsələsinə gətirilməsi və onun tədqiqi mövzusunda keçirilən seminarı İnformatika Kafedrasının dosenti Elşən Məmmədov açaraq bildirib ki, aparılan tədqiqatda iki ölçülü dalğa tənliyi üçün qarışıq şərtləri olan sərhəd məsələsi optimal idarə etmə məsələsinə gətirilib, bu məsələdə optimal idarə edicinin varlığı isbat edilib və optimallıq üçün variasional bərabərsizlik şəklində zəruri və kafi şərt çıxarılıb. Zümrüd Səfərova qeyd edib ki, müasir tətbiqi riyaziyyatın ən intensiv bölmələri tərs məsələlər və korrekt olmayan məsələlər nəzəriyyəsidir. Buna səbəb fizikada, geofizikada, seismologiyada, astronomiyada, tibbdə, biologiyada və sər sahələrdə çoxlu sayda belə sahələrin meydana gəlməsidir. Vurğulanıb ki, güclü kompüterlərin meydana gəlməsi isə tərs və korrekt olmayan məsələlərin tətbiqi sahələrinin daha da genişlənməsinə səbəb olub. Elşən Məmmədov elmi nəzəri seminarların keçirilməsinin əhəmiyyətindən danışıb təklif və tövsiyələrini bildirib. Kafedranın digər müəllimlərinin mövzu ilə bağlı sualları cavablandırılıb. Səadət Əliyeva, Aman Rəhimova, Yunis Allahverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərləri indi.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.